Tələbənin imtihan sessiyasında bir və bir neçə fəndən kəsri yaranarsa, həmin tələbənin təkrar imtihan verməsi üçün şərait yaradılacaq. Axaras xəbər verir ki, bunu Təhsil Nazirliyinin sektor müdiri Yaşar Ömərov, Nazirlər Kabinetinin koronavirus pandemiyasının ölkənin təhsil məsələlərində, təhsil prosesində mənfi təhsilinin aradan qaldırılması ilə bağlı, bəzi tədbirlər barədə qərarı ilə bağlı təşkil edilən video konferansda deyib. O bildirib ki, əvvəllər növbəti semestr başlayana qədər maksimum 2 fəndən imtihanda iştirak etmə imkanı verilirdisə, yeni qərara əsasən bu məhdudiyyət aradan qaldırılıb. İndi bir neçə fəndən akademik borcu olan tələbələrə ödənişsiz olaraq təkrar imtihan şansı veriləcək. Hətta 6 fəndən akademik borcu varsa, o ödənişsiz şəkildə imtihan verə bilər. Əvvəllər 25% ödəniş edilməli idi. İndi dəyişikliyə görə bu məhdudiyyət aradan qaldırılıb. Tələbənin neçə fəndən kəsri varsa, imtihanda iştirak edəcək. Tələbənin əvvəlki kurslardan kəsri qalıbsa, o maksimum 2 fəndən imtihanda iştirak edə biləcək. Dəyişiklik cari imtihan sessiyasında akademik borcu yaranan tələbələrə aiddir. O həmçinin bildirib ki, Nazirlər Kabinetinin qərarına əsasən, əgər tələbə tədris planını tamamlayıbsa və akademik borcu yoxdursa, attestasiyadan keçmiş sayılacaq. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.